Azərbaycan dövlətində bizim torpaqlarda həmişə ağ saqqala, ağ bilsəyə böy hörmət olub. Qan bağlayıblar, qan düşmənçiliyin bağlayıblar belə insanlar. Mərd oğlanlar olub, hansı ki acizin arxasında durublar. Mərd oğlanlar olub, sözü düzün deyiblər. Mərd oğlanlar olub, yığılıblar bir yerə Na mərdi incidiblər, ağ yoluna gətiriblər. Həmişə bu Azərbaycanda həmişə belə olub, qaçaqlarımız olub, çoroğlularımız olub. Nəsə nağıl danışmaq istəmirəm. Azərbaycanda qiymət verilib belə şeylərə. Mərdliyə, düzliyə, təmizliyə həmişə belə olub. Nağıllarımız da elədir, mahnılarımız da elədir. Amma indiki dövrdə mən yalnız Azərbaycandan danışacağam. Özüm xalqımızdan danışacağam. Azərbaycanda bəzi pis hallar əmələ gəlib ki, insanın insanlığına qiymət vermirlər. İnsanın düz sözünə qiymət vermirlər. Baxırlar insanın geyiminə, onun statusuna səviyyəsinə, pul səviyyəsinə baxırlar. Və nə qədər insan pulludursa, onu bir o qədər ağlılı sayırlar. Nə qədər pulludusa, həmin insanı o qədər güclü sayırlar. Amma Azərbaycanda belə olmuyor. Mən bildiyim 90-cı illərə kimi belə olmuyor. Həmişə Hörmət olunub ziyalılar Azərbaycanda həmişə böyük böyük hörmət olunub ziyalılara. Yəni ki ən yuxu yüksək ıı, tituldur müəllim adı Azərbaycanda olub həmişə. Bir-birimizə müəllim deyə müraciət edirik hörmət mənasında. Amma indi elə deyil. Birincisi ziyalılarımız da heç ziyalı yerində değillər. Müəllim adına ləkədilər çoxları həqiqətən və insanların etdiyi hörmət etdiyi adamlar da baxırsınız ki, o hörmətə layiq değillər. Qorxlarından hörmət edirsiniz bəziləri. Qorxudan çəkinə-çəkinə hörmət edirsiniz. Balaca çəkilən kimi dalda danışmaq. Ona görə Azərbaycan da dalda danışmaq, şərətmaq, qarışıq etmək halları çoxalıb. Çünki İnsanlar qorxaq olublar. Pulludan qorxursunuz, imkanlıqdan qorxursunuz. Həqiqətən, bu, mən faktı deyirəm, istəyirsiniz acığınız gəlsin, acığınız gəlməsin. Bu niyə belə oldu? Amma baxaq qonşu dövlətlərə baxaq. Qonşu respublikalara baxın. Fakt məsələn Daqıstanda elə deyil. Qafqaz Xalqlarında belə bir şey yoxdur. Qafqaz xalqlarında hörmət olunur mərdliyə, gücə, kişiliyə, qeyrətə. Fərq etməz olardı pul var, pul yoxdur. Ələr Rusiyanın özündə də heç kim baxmır kim hansı maşında gedir, hansı statusdadır. Küçədə əgər davo olsa, heç kim et kimi paltarına baxmır. Heç kim et kimi demir: "Sən bilirsən mən kiməm, kimlə?" Belə söz yoxdur Rusiyada. Belə şey yoxdur Rusiyada. Birçic Amerikada, Avropada belə şey yoxdur ki, sən bilirsən mən kiməm? Azərbaycanda ən məşhur sözdür bu. Burada adamı gör nə ilə qorxudurlar? Güclə yox, məntiqlə yox, savadla yox. Qorxudurlar bir-birlərini, mən kiməm, sən bilirsən məən kiməm. Gördünüzmü o rayonun icra hakiminin qarşısında necə qul kimi əyilirdilər cəmahat? və zifə adamları əylirdi on qabağında. On qabağında əylənlər görürdünüzmü? Hamısı da imkanlı adamlardı ha. Onu da hiss edirəm ki pullular, qorxullular özlərindən bir az pulludan. Başa düşürsünüzmü? Yəni hamı bir-birindən elə qorxur. Kasıp bir az pulludan qorxur, bir az pullu ondan bir az artıq pulludan qorxur. Hamı bir-birindən qorxur. Başa düşürsünüzmü? Hamı bir-birindən qorxur, hamı bir-birinə çəkinir, heç kim biz danışmaq istəmir, hamı hərəsə əyilir. Bu faktım, sizə faktı deyirəm. Heç kim düz sözə qiymət vermir, vallahi. Əgər bir kasıb adam bir məcliste oturubsa, oturanların çoxu ondan pulludursa, onlar hansısa bir söhbət açıb danışırlarsa mövzuda, o kasıb o mövzuya aid ən dəqiq sözü desə də ona qulaq asmayacaqlar. Heç kim başını döndürüb ona deməcək, "Ayəsən, nə yaxşı dedin." Onu deməyəcəklər. Hamı ağzını açıp qulaq asacaq ən pulluya. Bu fakt. Niyə belə oldu? Mən bilmirəm. Sonra acizə qarşı olan zülmü görürəm mən. Acizlərə qarşı. Və əksəriyyət insanlar əgər seçim qarşısında qalanda kişi kimə? Nəyə? o tərəf aylım. Nəyə tərəf fitva verim? Haqqa tərəf fitva verim və ya xud nəyə ki tərəf fitva verəndə birinci növbədə birinci növbədə baxırlar ki, o qarşısındakı insanların seçim qarşında durduqları insanların hansı pulludur, hansı pulsuzdur. Hətta o pullu buna bir köpük də verməsə də onun tərəfini saxlayır. Bax sizə bir köpük pul da vermirə bu pullu. Onun yenə də o tərəfinə saxlayırsınız. Amma adizin tərəfin saxlamırsınız. Mən bu çoxlarına aidddir. Bəziləri var bəli, əlbəttə ki, mən görürəm, bilirəm. Əksəriyyətdən danışıram mən. Ki, nə qədər nə qədər mentalitetimiz dəyişib. Bular hamısı nəydən irəli gəlir, mən bilmirəm. Ola bilər siz bilirsiniz, Azərbaycanda yaşayan sizsiniz. Mən Rusiyadan baxıram. Mən ola bilər Azərbaycanda yaşasaydım Ola bilsin ki, mənim üçün bu adi bir hal olardı ki, pulluya əyilmək, dövlətliyə əyilmək, e, acizi dövlətliyə satmaq. Mən bu hadisələri ola bilsin ki, başa düşəydim, amma fakt indi bu dəqiqə mən qalıb qalmışam. Mən başa düşmürəm. Ola bilərsiniz, bilirsiniz, mənə deyən